Salam dostlar, hər birini salamlayırıq. Hazırda biz gözəl Qubamızdayıq, Quba rayonu Qırız Dəhnə kəndi. Burada bir istirahət mərkəzi var. Həqiqətən çox gözəl istirahət mərkəzidir. Buranı mən çəkib sizə göstərmək istəyirəm, ətraflı məlumat vermək istəyirəm sizə. Hazırda payız girib, ona görə ağacları görürsünüz, sarılı. Saralır bəzi yerlərdə. Sentyabr ayının sonlarıdır. Biz deməli Quba rayonu Qırız Dəhnə kəndində buradan sonra gəlir Qırız kəndi, sonra Xınalıq kəndi. Təxminən buradan Xınalığa 20 kilometr məsafə var və yol qırağında belə bir gözəl istirahət mərkəzi var. Buranın iki girişi var. Digər girişdə istirahət mərkəzinin adı yazılıb. Biz bu girişdən gəldik. Burada adı yazılmayıb. Mountain Breeze istirahət mərkəzidir. Baxın, gözəl Qırız dağlarıyla əhatə olunmuş bir məkanda yerləşir bu istirahət mərkəzi. Düz istirahət mərkəzinin ortasından da Qudyalça yaxır. İndi göstərim. Biz onsuz da düşəcəyik aşağı. Görəcəyik daha yaxından. Baxın, bu Qudyalçay axır. Gedir düz Qəçirəşə kimi. İndi oradan da düz aşağı. Yəni mənzərəni də göstərim sizə. Başlayaq. Fəaliyyət mərkəzinin içində gəzməyə, sizinlə tanış edeyim. Buranın şəraiti burada. Gəzələməyə kateclər də var. Yayqış besedkaları da var. Demək ki, istirahət üçün hər şey var. Müxtəlif atraksiyonlar var, əsasında böyüklər üçün. Katamaran var, zipline var. Belə şəkil çəkdirməyə gözəl yerləri var buranın. Baxın, belə batut var uşaqlar üçün. Və belə dəvələr keçir. Burada katamaran sürmək üçün belə bir göl düzəldilib. Burada şəkil çəkdirmək üçün belə bir köşəsi var. Və burada zipline də var. Zipline qiyməti 20 manatdır. Gedir, təzdən qayıdır. Və katamaranı da göstərdim sizə. Onun da qiyməti 20 manatdır. 4 nəfərlikdir. Yəni bir nəfər də sürsə, 4 nəfər də sürsə qiymət 20 manat edir. Burada görürsünüz belə besedkalar var, qış üçün nəzərdə tutulub. Və buranı çəkib göstərmək istəyirəm sizə. Həqiqətən çox maraqlı, qeyri-adi bir yerdir bura. Buranı çox bəyəndim. Demək, çox yerdə görmədiyimiz şeylər var burada. Baxın, şəkil çəkdirmək üçün qədər məşhur məkandır. Bir də burada belə bir yer var. Burada oturub, əyləşib, çörək yiyə bilərsiniz. Çox maraqlıdır. Bir fərqi var ki, burada oturmaq üçün minimum 150 manat depozit alınır.
Hakikaten maraqlı da gölün içində belə bir mənzərə. İndi mən sizə belə bir yer göstərəcəm. Onu mən Azərbaycanda heç yerdə görməmişəm. Deyim ola ki, çox istirahət mərkəzində olmuşam. Bəzilərinin çəkilişi var məndə. Yəni çəkibsə göstərmişəm, bəzilərində də olmuşam, amma çəkməmişəm. Belə bir yer görməmişəm. Bu əsasən videolarda görmüşəm, Çinlilərin videolarında belə bir şey. Əgər siz hər hansı bir istirahət mərkəzində belə bir yer görmüsünüzsə, rəy bölməsində bildirərsiniz. Çox maraqlıdır, elə bil çayın üstündən hərəkət edirsən. Burada şəkil çəkdirməyə də yer var. Ayağın altından çay axır. Bura ilk dəfə keçəndə çaya baxa-baxa keçdim, başım fırlandı. Həyətdə belə bir dekorlar var, çox gözəldir. Oturmaq üçün də gözəl yerləri var, həm belə stolla olan yerləri var, bir neçə zərgə. Həm də belə yerləri var, burada mütəkkələrlə əhatə olunmuş belə bir yer. Biri də buradadır. Bura girəndə adam özünü padişah kimi hiss edib. Burada Azərbaycan şoubiznes ulduzlarının şəkillərindən bəzədilmiş belə bir dibçəklər var. Həqiqətən çox maraqlıdır. Sərməyəcini boş süzdüm. Burada yuxarıda otururlar açıq məkanda və içərisi də var qapalı məkanda. Çox maraqlı bir yerdir. Daxil olan içəri daxil olanda görəcəksiniz çox gözəldir. Həqiqətən oranı çox sevdim. Baxın bu yerindən bir gözəlliklə daxildir içəri. Hətta içərisində baxın gör nə gözəldir. Burada müəyyən tədbirlərinizi keçirmək üçün çox gözəl məkandır. Həqiqətən superdir. Buradan da bayaq göstərdiyim yerdir. Çöldə oturmaq üçün stolla və mütəkkələrlə yerlər. İstirahət mərkəzi menyusunu sizə təqdim edirəm.
İqtisadi mərkəzin kateçilərindən sizi tanış edin. Bunlar Afrin binalarıdır. Bunlar bu tərəfdə də var. Ha, burada da var. Deməli bunlar təəssüf ki, dolu olduğu üçün çəkə bilməyəcəm, amma bu binaları, bu 3 dənə binanı çəkə bilərəm sizə. Bir mənzil boşdur, mənzilin birini göstərə bilərəm. Bu sadəcə hamısı standartdır. Bir mənzili göstərsəm bəs eləyir. Bu Afrin binaları da mən deməli məlumat verim sizə. 2 nəfər, 4 nəfər, 8 nəfərə kimi adam qala bilər. 2 nəfər qalsa 100 manat, 4 nəfər, 2 nəfərdən 4 nəfərə kimi 150, 4 nəfərdən 8 nəfərə kimi qalsa gecəsi 200 manatdır. Səhər yeməyi daxil deyil. İsti polu var, kondisioneri var. İki yataq bir qonaq otağından təchiz olunub. İndi keçək o biri binaları sizə göstərim. Bu 3 binanı sizə göstərəcəm. Yəni bunlar hamısı standartdır. Birinci və ikinci mərtəbə. Birinci mərtəbədə girişlər ayrıdır. Ayrı-ayrı insanlara verilir. Birinci mərtəbədə göstərim. Yəni digər mərtəbələrdə və digər evlərdə hamısı yəni eyni proyektdədir. Ona görə birini göstərsəm kifayət edər. Yenə burada isti poldur. Televiziya kanalları, internet var. Burada kondisionerə deyil, ehtiyac yoxdur. Çünki gecə çox soyuq olur. Deməli, bu divan açılır. 2 dənə rastladuşka verilir. Biri buradadır, biri də üstəsə verilə bilər. Qiymətə daxildir. Və burada 2 dənə yataq otağı var. Bir tək-tək çarpaylı bir yataq otağı. Və qoşa çarpaylı bir yataq otağı. Sonra burada bir burada bu da çapı poldu. Fenli kimi, diş pastaları kimi təchiz olub, isti suyu və soyuq suyu. Buranın qiyməti 200 manatdır. Səhər yeməyi daxil deyil bu qiymətə. 200 manatdır. Həftə sonu bayram günlərindən asılı olmayaraq qiymət dəyişmir. Nə qalxmır, nə də enmir. Dostlar, bugünlük bu qədər. İstirahət mərkəzini sizə tanış elədim. Ekranda siz istirahət mərkəzinin nömrələrini, sosial şəbəkə hesablarını görürsünüz. Biz buranı çox bəyəndik. Həqiqətən çox gözəl yerdir. Həm də fərqli bir yerdir. Digər yerlərdən çox fərqlənir. Gəlib burada istirahət etməyə, buranı görməyə məsləhət görərdim. Qiymətlərlə də tanış olduq. Maksimum dərəcədə qiymətlərlə məlumat verdim sizə. Bu qədər. Bəyəndinizsə videomuzu bəyən tuşuna basın. Çox adam görsün, bizim videoları izləsin və gəlib istirahət edə bilsinlər. Sizə də bizə də xoş istirahətlər. Allah amanında.